Salam, hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilər. Xırdalanda belə bir iki mərtəbəli evimiz satışa çıxıb. Tam təmirli, qupçalı. Bu evin çöldən görünüşüdür. Belə bir həyəti var evin. Gördüyünüz kimi evin həyəti çox genişdir. Evin çöldən görünüşünü təqdim edirəm sizə. 2 mərtəbəlidir, 4 otaqlıdır, tam təmirlidir, qupçalıdır. Daxil oruq evə. Evin 1-ci mərtəbəni təqdim edirəm. Bura mətbəxidir. Bura zalıdır, 1-ci mərtəbədə olan zalı. Bu da sanitar qovşağı. Aksesuarlar da qoyulub. Gördüyünüz kimi çox zövqlü təmir olunub. İkinci mərtəbəni tanış edəcəm sizə. Deməli, 1-ci mərtəbədə bir zal, bir mətbəx yerləşir. Bir sanuzər qovşağı. Çıxırıq 2-ci mərtəbə. Ağaca da 2-ci mərtəbədəyik. 1-ci eyvanı təqdim edim sizə. Belə bir eyvanı var evin. Bura evin həyətidir, gördüyünüz kimi. Bu da eyvanıdır. Bura 2-ci mərtəbədə sanuzər qovşağıdır. Burada aksesuarlar qoyulmuyor. 1-ci mərtəbədə qoyulmuşdur. Bu da 2-ci mərtəbədəki bir otaq. Gözəl təmir olunub gördüyünüz üçün. Qombi xəttlərlə çəkilib bütün otaqlara. Bu 2-ci otaqdır. Bu da 3-cü otaq. Deməli, 2-ci mərtəbədə 3 otaq, bir sanitar qovşağı yerləşir. Bu evin qiyməti 58 min manat. Qupçalıdır, tam təmirlidir gördüyünüz kimi. Real azlara indirim olacaq. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın.